Ermənistanın Azərbaycana qarşı hərbi təcavüzü nəticəsində minlərlə azərbaycanlı əsir və itkin düşüb. Ermənistan həmin şəxslərin saxlanılması faktını beynəlxalq təşkilatlardan gizlədərək onların sonrakı taleyi barədə məlumat verməkdən boyun qaçırır. Ermənistan bu günə kimi işğaldan azad olunan ərazilərdə kütləvi məzarlıqlar barədə də məlumat verməkdən imtina eləyir. İtkin düşən şəxslərin ailələri isə hələ də yaxınlarının taleyi barədə xəbər gözləyirlər. Düz 12 yaşım var idi, amma bugünə qədər də atamın səsi qulağımdadır. Yenə də mən atamı gözləyirəm. Sevinç Hacıyeva, Reyhan Caniyeva və Yaqut Şirinova 1-ci Qarabağ müharibəsində ailə üzvləri və yaxınları itkin düşmüş 3979 nəfərin ailə üzvlərindən bir neçəsidir. Biz heç bir məlumat almamışıq bugünə qədər, lakin istərdim ki, sağ olsun. Amma hər hansı bir xəbərə yenə də razıyam. Mən atamın hansısa bir qalığının belə bizə təhvil verilməsinə, taleyinə aydınlıq gətirilməsini istəyirəm. Birinin atasından, digərlərinin səhət yoldaşlarından bu günə kimi xəbəri yoxdur. Atam 1992-ci ildə Şuşa şəhərinin uğrunda gedən döyüşlər zamanı itkin düşmüşdür. Bugünə qədər də atamdan heç bir məlumatı yoxdur. Qarabağ İtkin Ailələri İctimai Birliyinin sayəsində bir neçə dəfə tədbirlərdə iştirak etmişik və dünyaya bir səsimizi yaymaq istəyirik ki, biz hələ də itkinlərimizin taleyinlə maraqlanırıq və yəni cavab gözləyirik. İnanıram, güman edirəm, biz onun nəşri tapılar, onda bir qəbr olar, ziyarətinə gedərik. Biz, mən, əzizlərimiz, balalarım həsrətlə bu xəbəri gözləyirik. Onlar inanırlar ki, dövlət son itkinin taleyinə aydınlıq gələnə kimi axtarışları da davam etdirəcək. Füzulinin Abdurrəhmanlı kəndində itkin düşdü. 31 ildir ki, artıq onun yolunu gözləyirik. Hələ də ümidsizlik arasındayıq. Mənim uşaqlarım atanlı şəkillə tanıdım. Hələ də biz onu gözləyirik. Amma bir vaxt bir kanalda biz onu ani olaraq Space kanalında bir anlıq, bir neçə saniyə bir fraqment gördüm. Həmin o fraqmentdə oydu. Erməni öz ayağı ilə onun başını belə vurur yana. Həmin o, onun cəsədini bəli. Snayperin başına vurmuşdu. Qar o vaxt mart ayının 27-sində getmişdi 93-cü ilin. Qeyd edək ki, hazırda işğaldan azad olunan ərazilərdə itkin düşmüş şəxslərin axtarışı ilə bağlı qazıntı və eskumasiya işləri davam etdirilir. Rəşad Vəkiloğlu, Hafiz Əliyev, Space Xəbər.